yandık. Sosyal müdafiye nazırıyım. Size seslenirim. Ne istiyorsunuz benim canımdan? Hansıza bir memurun babasının başı için diyor ki gidip orada hizmet edin. Kanalımıza Ağsu rayon sakini Samir Qurbanov müraciət edərək bildirir ki, o 9 ildir 2-ci qrup əlil olduğunu və 4 aydır qanuni əlillik pensiyasının köçürülmədiyini deyir. Şikayətçi 4 aydır maddi vəziyyətinin pis olduğunu və onu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin boğaza yığaraq intihar həddinə çatdırdığını bildirir. Bundan əlavə olaraq isə özünə məşğulluq proqramı ilə onlara xəstə heyvanların verildiyini və bunun üçün də heyvanlardan bir neçəsinin öldüyünü deyir. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara tutaraq ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən Qurbanov Samir Musoğlu, Ağsu rayon vətəndaşı. Qanuni olaraq 9 ildir mən. Qanuni olaraq 2-ci qrup əlilən. Buyurun baxa bilərsiniz. Heç bir saxtalıq yoxdur. Bütün Azərbaycanın MRT-lərin gəzdirə bilərlər məni ki, bu adam qanunu hələ 1-ci qrup əli sayılmalıyam mən. 9 ildir mən qanuni əliliyim var. Şamaxda 4 ay bundan qabaq komissiyadan keçmişəm Tərana adlı bir qadın. Məni komissiyadan keçdi. Dedi ki, Samir qardaşım, narahat olma. Bir aya, ay yarıma pensiyo yəqin ki Allah qoysa köçər. 4-cü aydır, 4 aydır kod gəlib. Hələ də bugünkü günə qədər mənim qanunu olan, dövlətimin mənə ayırdığı qanunu olan əlilliyimlə bağlı pensiyam köçməyib. Hələ də əməliyyat gedir. 4 aydır bunlar bilmirlər ki, bu ailə nə yer, nə içir. Bunların məlumatı yoxdur. Mən ölkə prezidentimizə səslənirəm. Ölkə prezidentimiz, and olsun Allaha, intihar həddinə çatdırıblar məni. İntihar həddinə çatdırıblar bunlar məni. Sosial Müdafiə Nazirliyi 9 ildir qanunu olaraq mənim əlilliyimlə bağlı bir dəfə olsun Heydər Əliyev fondundan gələn ərzaqları dövlətimizin mənə ayırdığı ərzağı verməyin mənə. 9 ildir 190 manat verilməyin mənə. Ünvanlı sosial yardım heç vaxt almamışam. 3 il bundan qabaq təsərrüfat yazdırmışdım. Sosial Müdafiə Nazirliyi təsərrüfatı verin mənə. Prezidentimizin bizə ayırdığı heyvanlar 4 olar. Çoxsu qoca-qoca heyvanlardır, balaca quzulardır. 4-5-i ölüb, qanunla aparıb. Ağsu rayon baytarlıq idarəsindən həkim gətirmişəm. Yarıma protokolu yazdırıb, aparıb. Ver arasinə qanunla işimi görmüşəm. Qanunla da mənim pensiyamdır. Qanunla da mənim əlilliyimdir. Dövlətimin mənə ayırdığı yəni vəsaitdir o pensiya. Hansısa bir məmurun yəni balasının başı üçün deyir ki, gedib orada xidmət eləyən. Düşmənlə 100 metr aramız olub. Gedib vətənə can qoymuşam mən. 2000-ci ildə. Nədir bugünkü gün mən 4 aydır sürünlə. Bir nəfər gəlib maraqlanmır ki, bu adam görək nə istəyir. Bütün orqanlar qalmayıb o şikayət eləmədiyim. Korrupsiya qarşı prokurorla şikayətimi bildirmişəm ki, məni dövlətə qarşı çıxardılar. Bax, belə vəziyyətdə yaşada. Nədir bunların məqsədləri? Mən o simetiyədə qol çəkməmişəm, evin simetiyasına da qol çəkməmişəm. Heç kim bizdən simetiyə qol çəkməyib. Nə yeri, nə içirik? Bilmirsiniz, Sosial Müdafiə Nazirliyi. Mən haqqımı tələb eləyirəm. Mən qanunu olan pensiyamı köçürdüm.